Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambənin saat 18:00-a olan buraxılışı efirdədir. Studiyada Leyla Əkbərovadır. Marneulin Geohospital klinikasından Lugar laboratoriyasına bugün 8 pasiyentdən götürülmüş nümunələr göndəriləcək. Həkimlərin verdiyi məlumata görə onlarda şübhəli simptomlar qeyd alınır və hər birinin vəziyyəti stabildir. Maradisi kəndində isə bütün ailələr özlərini təcrid ediblər. Bolnisi munisipalitetində koronavirusa yoluxmanın təsdiqlənmiş 10 halı. Dünən laboratoriya təhlillərinin nəticələrinin bəlli olduğu 10-cu təsdiqlənmiş hal. Aprelin 8-də təsdiqlənmiş hallardan biri ilə sıx təmasda olub. O və ondan başqa 13 nəfər karantinə yerləşdirilmişdi. Bolnisinin mərkəzi klinikasına yaradılmış hərarət mərkəzinə gəlincə isə mərkəzdəki 2 pasiyentdən gün ərzində bioloji nümunələr götürüləcək və daha sonra onların üzərində tədqiqat aparılacaq. Eyni zamanda munisipalitetdə ərzaq paylanılması prosesi davam etdirilir. Bununla yanaşı, bugün karantin elan edildikdən sonra karantin zonasında qalan şəxslərin qeydiyyatı aparılacaq. Bu vaxt üçün 80 nəfərdən artıq insan munisipaliteti tərk edib və onlar ərazidən çıxdıqdan sonra karantinə yerləşdiriliblər. Respublika xəstəxanasında bu vaxt üçün 59 pasiyent var. Onlar arasında koronavirusa yoluxmuş 3 nəfər də var. Klinikadan da qeyd edildiyi üzrə virusa yoluxanların vəziyyəti orta ağırdır və qənaət bəxş edicidir. Digər pasiyentlərə gəlincə isə daha 3 nəfər reanimasiyada qalır. Bununla yanaşı klinikadan bildirilib ki, bugün daha 25 pasiyent üzərində test aparılacaq. Onlar arasında digər klinikaların əməkdaşları olan tibb işçiləri də var. Ciddi karantin rejiminin qüvvədə olduğu Kobuleti munisipalitetinin Qvara, Muxayista, Dileğva və Avroqa inzibati vahidlərində mobil bazarlar fəaliyyətə başlayıb. Kobuleti merinin Mavinin verdiyi məlumata əsasən bağlanmış kəndlərə ərzaq aparan avtomobillər dezinfeksiya edilib. Hərəkət edən bazarların fəaliyyətinə ərzaq milli agentliyi nəzarət edir. Paralel olaraq termoskrining davam etdirilir. Konkret olaraq desək, Muxayista kəndində 700 ədək sakin skriningdən keçib və onların heç birində temperatur qeydə alınmayıb. İmereti bölgəsində əlavə təhlükəsizlik ölçülərinin sərtləşdirilməsi planlaşdırılmır. Virusa yoluxan yeni pasiyentlərin Kutaisi və Saç Xereti müəssisələrində müalicələri davam etdirilir. Tərcola munisipalitetində isə termoskrining aparılır. Ciddi karantinin elan olunduğu Kvemosvanetidə Lenteha munisipalitetinin bütün ərazisində sakinlərin tibbi yoxlamaları davam etdirilir. Virusa yoluxmanın yeni faktları hələlik qeydə alınmayıb. Munisipalitetin 4 sakininin yeni növ koronavirusa yoluxması təsdiqləndikdən sonra Lenteha ümumi karantin rejimi altındadır. Gürcü Hollandiya Hospitalı pasiyentin koronavirusa yoluxması səbəbilə müvəqqəti olaraq bağlanılıb. Klinikanın strateji rəhbərinin sözlərinə əsasən, pasiyent üzərində həyat yoldaşının koronavirusa yoluxması təsdiqləndikdən sonra tədqiqat aparılıb. Pasiyentin kontakta olduğu insanların siyahısı da tərtib olunub. Tim klinikasında müvəqqəti olaraq bağlanılıb. Burada həkimin virusa yoluxması təsdiqlənib. Həkimlə kontakta olan tibb işçiləri 2 həftəlik karantindən keçəcəklər. Bəhsi keçən fakt səbəbi ilə klinikanın direktoru da özünü təcrid edib. Sağlamlıq vəziyyətləri qənaət bəxş edici olan klinikadakı pasiyentlərin bir hissəsinə gəlincə isə onlar da karantin məkanına yerləşdiriliblər. Vəziyyəti ağır olan bir neçə pasiyent isə klinikada qalır. Onlarla virusa yoluxmuş həkimlə kontakta olmayan şəxslər işləyirlər. Yeni növ koronavirusun yayılmasına qarşı aparılan mübarizəyə paralel olaraq Gürcüstan bölgələrində təhlükəsizlik normalarının qorunması ilə yaz işləri aparılır. Kənd təsərrüfatı orqanlarının becərilməsi aktiv fazadadır. Şumlama və əkin işləri aparılır. Ətraf mühit müdafiəsi və Kənd Təsərrüfatı Nazirliyinin Kənd və Kənd Təsərrüfatının İnkişafı Agentliyinin regional xidmətlərinin nümayəndələri fermerlərinə daim kommunikasiyadadırlar və sahə məsələləri ilə yanaşı koronavirusun yayılmasının qarşısının alınmasına dair də konsultasiyalar verirlər. Britaniyanın Guardian nəşri Gürcüstanın koronavirus ilə uğurlu mübarizənin nümunələrindən biri kimi göstərib. Guardian nəşrindəki məqalədə qeyd olunub ki, koronavirusun yayılmasını yavaşladan və ya dayandıran ölkələr arasında Gürcüstan da düşə bilib. Çünki 3 milyon 700 min sakin fonunda ölkədə sadəcə 3 nəfərin virusdan dünyasının dəyişməsi qeyd alınır və hər 3 halda pasiyentlər əlavə xəstəliklərdən əziyyət çəkirlərmiş.
Nəşrdə Gürcüstan halında koronavirusun yayılmasının, yavaşladılmasının əsas səbəblərindən biri olaraq sürətli reaksiya verilməsi yazılıb. Telemektəb layihəsində etnik azlıqlar üçün artıq mövcud olan dərslərə müxtəlif fənlər əlavə olunub. Təhsil Nazirliyinə verilən məlumata əsasən Gürcüstan Təhsil, Elm, Mədəniyyət və İdman Nazirliyi və 1-ci kanalın birgə layihəsi Telemektəb martın 30-unda başladılıb və uğurla davam etdirilir. Təhsil, Elm, Mədəniyyət və İdman Naziri Mixail Çxəngelinin Telemektəbin anonsunun verdiyi andan etibarən qeyd etdiyi üzrə layihənin 1-ci mərhələsində etnik azlıqlar üçün Gürcü dilinin tele dərsləri keçiriləcəkdir. Mərhələli şəkildə isə Azərbaycan və erməni dillərində digər fənlər də əlavə olunacaqdır. Verilən sözə uyğun olaraq aprelin 13-dən etibarən etnik azlıqlar üçün Azərbaycan və erməni dillərində riyaziyyat, təbiət fənni, biologiya, həmçinin Azərbaycan və erməni dillərinin ana dili olaraq tele dərsləri başlayacaq. Televiziya dərsləri bütün sinif şagirdləri üçün nəzərdə tutulacaq. Bununla yanaşı abituriyentlər üçün ümumi qabiliyyətin tele dərslərinin keçirilməsi də mühümdür deyə Nazirlik tərəfindən yayılmış məlumatda qeyd olunub. Teleməktəb İctimai Yayımçının 1-ci kanal təhsilinin efiri ilə şagirdlərə keçirilir. Təhsil Naziri qeyd edir ki, etnik azlıqlar üçün televiziya dərslərinin yaradılmasının Gürcüstanın Təhsil, Elm, Mədəniyyət və İdman Nazirliyi, Gürcüstanın 1-ci kanalı və TDU-nun media və tele incəsənət kolleci birlikdə həyata keçirirlər. Bu siz 18.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 20.00-a kimi sağ olaşıram. Sağ olun, salamat qalın.